Salam əziz izleyicilərim. İndi videomuzun 2-ci e, hissəsindəyik. Yəni e, balıq qulağı çantasını toxunuşunun 2-ci hissəsindəyik. Mən bunu bu formada kənarlarını toxudum. Gördüyünüz kimi. Burada 8 dənə ilmə qalana qədər toxunmuşam. 7 də ola bilər, 8 də ola bilər. 6 də ola bilər. Əgər istəyirsiniz ağzı biraz dar olsun. Baxın bu formada. İndi bunun qapaq hissəsini toxumağını göstərəcəyəm. Deməli qapaq hissəsi üçün bizə 10 dənə zəncir lazımdır. 10 zəncir toxuyuruq. Axırıncı ikinci ilməyə batırıram milçəmi və normal qaydada bütün ilmlərə tək-tək toxuyuram. sıra sonuna qədər. Sıranın sonunda bir ilməyə 3 ədəd toxuyacam və artırma edəcəm bir tərəfində. Uşaq çəkməsinin alt hissəsini necə toxuyuruqsa, ordakı artımları necə ediriksə, burunu da o qaydada, yalnız bir tərəfdə axırın sıranın sonuna qədər gəldim. Bu axırıncı ilməyə 1 1 2 3 sözlə toxudum və indi bütün ilmlərə qarşılıqlı, yəni bu əvvəl toxuduğumuz, bu tərəfdə toxuduğumuz ilmlərin qarşısından tək-tək yenə bütün ilmlərə əmlətrəmizi batırıb toxuyuruq. ranın sonuna qədər, yəni başladığımız yerə qədər. İndi bu ilməni biraz böyüdürəm. Z zəncir toxumuram. Normalda növbəti sıraya keçəndə bir zəncir toxuyuruq. Burada sapqalın olduğu üçün E, yəni göbüt görünməsin deyə bir balaca e, ilməni uzadıram, e, zənciri yanı uzadıram, zəncir toxumuram və növbəti ilə bu zəncirin yanındakı birinci e, deməli ilməyə milçəni salıram və toxunmağa başlayıram təkrar. Yenə eyni qaydayla. Sütunların baş hissəsində İncanı batırıb toxuyuram. Yəni buğdan axışı toxumuruq artıq. Normal sadə toxunuş toxuyuruq. Burada bir özəllik ondan ibarət ki, ancaq deməli qaydası daha dolsa ondan ibarət ki, ancaq baş tərəfdə, bir tərəfdə artırma edəcək. O bu deməli çantanın ortasındakı necəki sırayla artım etmişiksə, əvvəl hər ilməyə 2 dənə, sonra 1 dənədən 1, sonra 2 dənədən 1 o qaydanı burada da tətbiq edirik. Və bu, bu artımda da eyni üsulla hər sırada tədricən deməli artırma üsulu ilə artırırıq. Bax, ba, gəldik sıranın artım olan hissəsinə. Həmin bu 3 dənə stunun deməli baş hissəsinə, yəni hər birinə 2 dəfə batıb 2 dənə toxuyuruq, yəni artırırıq. Sap biraz tünd olduğu üçün bəlkə də yaxşı görmürsünüz. Ona görə təkrarlayıram ki, hər dəfə aşağı düşməyə biraz asandır. hər birünə bir kədə. Deməli toxudum. İndi yenə hər ilməyə bir adat toxuyacağam. Artıq yan tərəflərdə artırma yox. sıranına gəldik. Bunu təkrar göstərmək istəyirəm. Bir zəncir toxumuruq sıranın e, o bir sıraya keçmək üçün bir balaca belə ilməni böyüdürük. Görürsüz? Uzadırıq bir balaca. Çeviririk toxunuşum bu bir süzünə. Yəni növbəti sıraya keçmək üçün. Deməli çox vaxtınızı almaq istəmirəm. İstəyirəm biraz toxuyum, hazır edim, ondan sonra videonu davam edirəm. Ona görə sadəcə sözlə başa salaram. Deməli hər ilməyə tək-tək toxuyub tək bu artırma hissəsinə gəldiyimizdə burdan başlayıb e, deməli burada artırma edirik, birini tək toxuyuruq, birini cüt toxuyuruq, birini tək toxuyuruq, birini cüt toxuyuruq, birini tək toxuyuruq. Yəni bu şəkildə bu sırada bir dənədən bir artırma edirik. O birinci sırada 2 dənədən bir artırma edəcəyik. Sonrakı sırada 3 dənədən bir, sonra isə 4 dənədən bir artırma edəcəyik və bizim e, deməli qapaq hissəmiz bitmiş olacaq. Mən ə, toxuyum, hazırladım, ondan sonra sizə göstərəcəm. Üç sıra toxudum. Deməli, 3-cü sırada 2 dənədən bir artım elədim. İndi ə, hardasa 2 sıra daha toxumalıyam. 2 sıra daha toxuyacam. Yəni zəncir toxumuruq. Bunu biraz iklişdirməyəm. Yaxşı olar ki, burada deşiklər görünməsin. Ağca uzadıram. Yenə hər ilməyə bir ədəd toxuyacam. Gəlib bu əyilən yerindən başlayaraq, deməli 3 ədədən bir artım edəcəm. 3 dənə bir dənə artım edəcəm. 1 2 3 dənəsini tək-tək toxuyacam. Də 4-cüdə yerə yenə artım edəcəm. Bu qaydayla bu tərəfə gələnə qədər artırmalarımı davam edəcəm. Burada diqqət edəcəyiniz bir məqam var ki, bu sırada artım elədiyiniz yerə növbəti sırada artım, artım eləmirsiniz. Onun yanındakına batıb, yəni 2 dəfə toxuyuruq də ki, belə oval formasında olsun. Yəni künclər oluşmasın. Bəzən olur buralardan artım edirlər ə belə burası belə nə deyim kvadrat kimi olur da, yəni oval olmur. Ancaq bu oval ol, ol, olması üçün yaxşı olar ki, aşağıki sırada əgər artım eləmsinizsə, üst sırada o eyni yerdən deyil, başqa bir yerdən, onun yanındakı bir yerdən artım eləyəsiniz. Baxın, altı sıra toxudum. Artıq yəni qapaq hissəsi hazırdır. Baxın, formada qapaq hissəsi hazırdır. Əgər e, qulp üçün halqaları sumkanın yan tərəfinə birləşdirəcəksinizsə, e, o qapağı bir balaca, yəni belə balaca, e, yəni ensiz e, toxumaq lazımdır. Yox, əgər qulpun üstünə birləşdirəcəksinizsə, yəni daha doğrusu qapağın üstünə birləşdirəcəksinizsə qulpu, onda qulpunu bir az daha, yəni bir sıra da toxumaq olar, yəni 7 sıra da toxumaq olar. Artırma o qaydayına aparılır. Yəni deməli bir də təkrarlayıram. Deməli birinci hər ilməyə 2 iki dənə, ikinci sırada 1 dənədən 1 artım elədik, üçüncü sırada 2 dənədən 1, dördüncü sırada 3 dənədən 1, beşinci sırada deməli 4 dənədən 1, altıncı sırada isə 5 dənədən 1, deməli artırma eləyirik bu formada. İndi isə qulpun toxunuşunu göstərirəm. Qulp üçün isə bizə deməli 20 dənə zəncir lazımdır. Qulpunu istədiyiniz boyda elə bilərsiz. Yəni uzun da elə bilərsiz, qısa da elə bilərsiz. Bir az qısa olmasını istəyirsinizsə 18 zincir ilə elə bilərsiz. Normal olmaq istəyirsinizsə də 20 zincir kifayət edir, çünki halqaları da var. Yəni yenə deyirəm, qulpun uzun, uzunluğu sizin öz zövqünüzdən asılıdır. 7 18 Mən yan tərəflərə birləşdirəcəm ona görə Hardaça 20 ilmə 20 zəncir kifayət edir. Axırdan ikinci ilməyə batırıq milçəyimizi, milçəmizi və Normal qaydada toxuyuruq, hər ilmiyə bir ədəd. Burada artırma, azaltma yoxdur. 4 sıra düz bir detal toxuyacağıq. Bunun özəlliyi, yəni qulpunun özəlliyi birləşdirilməsindədir. O 4 sıranı, 4 sıra toxunduqdan sonra deməli iki qat katlayıb ağızalza yəni toxumalıyıq, tikməliyik, onda qulp çox gözəl bir qulp alınacaq. O zaman bu formada hər ilməyə bir ədəd sıra sonuna qədər toxuyuruq. Təkrar ilməni uzadıb bir az növbəti sıraya keçəcək. Yəni kənarlarda zəncir toxumuruq. Sadə toxunuşdur. Hər ilməyə bir ədəd. sona qədər gəlib növbəti sırayəncə keçiririk. Yonda göstərim. Opsi toğunuşdakı kimidir. Yəni fərqli bir texnika ilə istifadə etmirik. Aha, gəldik. Son bilməmizə, son zəncirimizə ondan biraz çətin olur həmişə. Ümumiyyətcə birinci sıranı toxumaq həmişə çətin olur. Baxın, belə düz, yəni toxudum. İndi növbəti sıraya keçmək üçün yenə də bir balaca zənciri dartıb uzadırıq. Yəni bu ilməni dartıb uzadırıq və növbəti sıraya keçirik. Yəni bu qaydayla 4 sıranı tamamlayandan sonra sizə gör birləşdirməsini göstərəcəyəm. Eh baxın əzizlərim, mən deməli 20 iləmə, 4 sıra toxudum. 4 sıra toxuyandan sonra bunu belə 2 qatlayırıq, 2. Üz üzə gətiririk, yəni ağzalsa belə 2 qat. 4, çünki 4 sıradır, 2 2. E, yəni belə özü istərsəm az qatlanır. Baxın bu formada. Yəni bu tərəfə qatdalayıb iləmə o tərəfdə qalsın. İndi bunu belə tikəcəyik, birləşdirəcəyik. axıranca elə birinci daha doğrusu ilmədən batırıb ilməni arxadan çıxardırıq Bu ilmlərin başına, yəni ikisinə də eyni eyni vaxtda, eyni zamanda ölçəmizi salıb sapı götürüb ikisindən də çıxardırıq formada bütün ilmləri tək-tək hansına tək-tək yəni iki qat iki qat yəni tikirik bir növ ha bu formada yaxşı olar ki bunu kip eləyəsiniz bəlkə sıxıb kip eləyin ki belə qulp formasında belə özü avtomatik belə büzüləcək Poş-poş toxusaz, o alınmayaca o şəkildə. Həcm-i də qarşı-qarşıya gətirib stolbitləri sapın qalınlığından ötürü toxumaq biraz çətindir, ancaq həqiqətən də maraqlıdır. Yəni e, biraz e, yəni güc lazımdır sərf etmək üçün, çünki sap qalındır, milçə e, böyük milçədir. E, ancaq e, çox mən yəni bu çantanı toxuyanda həddindən artıq zövq alıram. Bu hardasa 5-ci e, çantadır. Balıq qulağı çantasıdır ki, toxunmuşam. İnşallah siz də bu videodan yararlanıb rəngarəng balıqqula çantaları toxuyarsınız və mənimlə paylaşarsınız. Mənim əzizlərim, yenə deyirəm, hər hər videomda təkrarlayıram. Əgər ə, çəkilişdə və yaxud da danışığımda bir qüsurum varsa, sizlən əvvəlcədən üzr istəyirəm və ə, hal çəkməyimi istədiyiniz hansısa bir video varsa, hansısa bir toxunuş qaydası varsa, rəy bölməsinə yaza bilərsiniz. Yəni fikirləriniz mənim üçün çox əhəmilidir. İradlarınız ola bilər. Hoşunuza gəlməyən nə nə varsa, yəni videoda həqiqətən başa düşürsünüzmü, başa düşmürsünüzmü, yəni onları yaza bilərsiniz. Təkliflərinizi yaza bilərsiniz. z artıq sonu sonuna gəldik ağrancına da toxuyuram belçə zırlə bərkidirəm baxın bitdi bu formada çox gözəl bir deməli qulp alındı Mən qulpu, qulpu halqa keçirdəcəm. Bax bu halqalarla sumqanın yan tərəfinə birləşdirəcəm və bu deməli bu da olacaq, yəni qapağı. Hardasa bu formada bu qapağına kilid yapışdıracam və quldarlarına halqa yapışdıracam. Sumqanın son halını, son vəziyyətini də sizə göstərəcəm. Əzizlərim, çantamız hazırdır. Gördüyünüz kimi qulpunu və kilidini bağladım. Belə gözəl bir çanta alındı. Rəngi də çox gözəldir. Ümid edirəm ki, siz də bu videoya baxıb toxuya biləcəksiniz. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti videolarda görüşmək ümidi ilə.